Salam kızlar, hər vaxtınız xeyirli, uğurlu olsun inşallah. Kızlar, bu günlərim istəyirəm bayram üçün şirniyyatların içliyini hazırlayan. Əvvəlcədən hazırlayan, yəni bayrama hələ çox var. İnşallah bayramda şəkər bura paxlava pişirərəm. Deməli, qozu duxovkanın içində qovuracağam. Sonra qabıqdan çıxardacağım. Bunu isə başqa variantla eləyəcəm. İnşallah onu da göstərərəm, baxarsınız. Yuska eləmə, Yuska. Sizə bir layık belə tökürük duxovkanın qabına. Yəni duxovkada gözləmə şərti ilə ki, çox yanmasın. Yəni ötməsin də. Orada gözləyirik. Hər iki üzü biraz qəşək qovrulandan sonra götürürük. Deyən Yuska, deyən əlim yanır. Gəlmə də sən. Fındıq yox. Yox, qozdur, qoz. Qoş. Şənlə qaradır. Eləmə Yuska. Baxın qızlar, belə çıxır. Səbr lazımdır bunun hamısını. İçin, onun içindən nə çıxır? Yus, bir dəqiqə deyən ananı. Çürçə çıxır. Çıxmayanları qızlar, yəni təzdənən sobaya qoyub. Qoyarsınız ki. Sobaya? İsti burar. Sonra belə çıxardır. Yaxşı, yaxşı, qırma. Sobaya. Qoymaq lazımdır. Bir dənə mənə bıçaq deyib oradan. Hə, sobaya qoymaq lazımdır, Yusif. Mən də çəmişlərəm. Sən qaynardır, əlini vura bilərsən buna. Al. Digət, sən dala qalma zaten. Bəs ne tullar? Bıçaq. Hə, bıçaqla təmizləyirəm. Əlim yanır, hələ qaynardı. Çıxmayanları təzdən qoyacaq. Qəyəm oraca bıçaqımı. Yusif imkan versə. Vəyb oraca. Üşüyürəm, heç yox. Gördüyün əlin yandı. Ver onu, ver. Nəyi verim? Ver, ver, ver. Ver, ver. Ala, ala. Baxın, hərisin. Baxın, yəni, ağarır. Üşəmən turama. İndidən hazırlayıb əlimizin altında saxlayanda da rahat olur da. Sonra da bayramda o qədər iş güc olur ki. Bilirsən ki, ən azından ləfələri hazır. Qızlar, keçdim fındıq ləfəsini hazırlamağa. Deməli, bunu götürürük. Bir qaba götürürük. Uşaqların haiküyünə fikir verməyim bu arada. Bunun üzərinə 2 çay qaşığı çayını soda. Çay sodası əlavə eləyirəm. Yəni, qızlar, yarım kiloya bir qaşıq gedir. Məndə 1 kilo ləfə olduğu üçün 2 qaşıq əlavə elədim. Qaynar su əlavə eləyirik çaynıqdan. Bir 3-4 dəqiqə belə qaynar suda saxlayırıq. Ki, qabıqdan çıxsın. Yəni, qaralmağına fikir verməyin. Qaralsa ona heç bir ziyanı yoxdur. Üç dörd dəqiqə keçdi qızlar. Suyuna baxın, hələ qapqaradır. İndi bunu süzüyüm qəşək arşısında.
Sonra kızlar süfrənin arasına, süzəndən sonra süfrənin arasına belə yığırıq. Qəşək qəşək. Bu suyu çəkilsin. Tökürük yenə duxovkanın qabına. Qızlar qoyuruq duxovkanın içinə. Belə qara olmağının yəni heç bir ziyanı yoxdur. Onsuz da yəni bişəndən sonra qabıqdan çıxır, içi ağarır, ağ olur. Qızlar baxın, üzərində çat-çatdır. Fındığı da qovururuq qoz kimi. Baxın hələ, bu da belə. Qabıqdan çox asan usulundan çıxır. Nazlı, de kömək elə. Nazlı, de kömək elə, pürs edəyək. Belə. Baxın, onsuz da çat-çat belə görünür. Çox ötürməyin. Çox ötürəndə yaxşı olmur. Yəni gözünüz üzərində olsun. İstəyir qoz, istəyir fındıq. Gözünüz üzərində olsun ki, ötməsin. Belə. Çox asanlıqla çıxır. Belə rahat çıxır. Bir dənə belə-belə eləyim. Çıxanlar çıxsın. Görək çıxır, yoxsa çıxmır. Düzdüyün sağlık. Belə ağarır. Yəni bu 1-2 dənə burada olanlar çıxır qızlar. Baxın, soyduqca da çıxır. Yəni bunlar da 2 dənə olanları var, çıxarda bilmədiklərim. Əslində bıçaqla çıxartmaq olardı. Onda yəni ərincəklik elədik. Nəysə çox bərkdir qız, çıxmır bunlar. Çox 1-2 dənə içində qara olanlar bilinmir. Qızlar, bu o qədər narahatdır ki, bura o çox narahat bağlanır altı. Da kuxnadakı stol, şkaf, hər bir şeyin üzərinə bağladım, sürünçür də çıxır. Ona görə gətirib uşaqların otağında çəkirəm. Ki yenə bu stola biraz bağlanır, heç burada yaxşı bağlanmır. Belə. Ona görə ehtiyatlı çəkirəm yavaş-yavaş ki tökülüb bağlanmasın. Hə, qızlar, çəkdim ləpələrimi. Deməli, bu fındıq ləpəsidir, bu qoz ləpəsidir. Biraz qozumun rəngi sarı oldu. Çünki ikinci dəfə duxovkaya töküb pişirəndə biraz rəngini ötürmüşdüm. Yandıran fasını eləmişdim. Ona görə belə oldu. Belə.
Kızlar, qoz ləpəsinə Qızlar, qoz ləpəsinə 1 kilo pesoqdan 1 stəkan az qatıram. Pesoğu yəni. Belə. Çünki paxlavanın şərbəti də olur deyə ona çox pesoq qatanda məncə yaxşı olmur, quru alınır. Ona görə də 1 kilodan 1 stəkan götürdüm. Qalanını qatıram 1 kilo qoz ləpəsinin içinə. Nazlı, mən oradan bir dənə də vanil ver. Qızlar, buna vanil də vuracam indi. 2 dənə vanil vurub balona yığacam. Balonda qalsın. Bayrama qədər balonda qalsın. Bir də ki, hil falan, nə bilim, belə şeylər həm bizdə çox sevilmir, yəni xoşlamırlar hillə olan şirniyyatları. Yenə də əgər vurmaq fikrim olarsa, şirən vaxtı vuraram. Bunu qəşək-qəşək qarışdırırıq, yığırıq balonlara, qalır orada. Yəni bunu belə saxlayıb 2 ay, 3 ay nə qədər istəsəz, qızlar, əlinizin altında saxlaya bilərsiniz. Allah hər bir evə ruzu, bərəkət, bolluq gətirsin ki, hər kəs istədiyi hər bir şeyi alsın. Allah hər birimizin süfrəsinə bolluq, bərəkət gətirsin. Olsun. Hər kəsə Allah təala yaxşı imkan versin ki, insanların ürəyinə istəyir. Onu alsınlar, yesinlər, bişirsinlər. Heç buna da qatmadım qızlar. Belə. Məncə bəsdir. Bir stəkan qədər də bundan saxladım. İnanın ki, bu TikTok səhifələrində, nə bilim, Instagram səhifələrində o qədər ki, müharibə ilə bağlı çox şeylərə baxıram. Yəni, adam həqiqətən də çox pis olur. Allah heç kimə yaşatmasın. Millətindən aslı olmayaraq kimsəyə Allah müharibə göstərməsin. Adam çox pis olur, həqiqətən. Vallahi, çox pis olur adam. Allah öz köməkləri olsun. Allah yardımcıları olsun. Çətindir, çətin. Belə qızlar, bunları da balonlara yığıram. Qəşək hazırdır demək olar ki. Belə qızlar, hazırladım. Ağzına da qapaq qoyum, götürüm qoyum bir tərəfə. İnşallah ki, xeyirliqlə, şirin ağızına yemək nəsib olar, bişirmək nəsib olar. Belə, yenə ən azından bilərəm ki, bir işimdə hazırdır yəni. Valla xeylaq vaxt aparır bu elə.